Nədən danışım, nədən? Koral Enerji, Əliyevlərə sanksiya, gözlədiyimiz o xoş gün gəldi. Eşq olsun Avropaya, eşq olsun İngiltərəyə, eşq olsun Amerikaya. Artıq gözlədiyimiz gün gəldi. Getdik, Koral Enerji. Deməli, buradan başdan başlayayım, bir deyim sizə. 9 may İngiltərə Əliyevi təbrik elədi. 10 may. Bugün elan elədilər də. 10 may. İngiltərə Heydər Əliyevin ad gününü Əliyevləri təbrik elədi. Nə ilə? Sanksiya ilə. Əliyevin açılışını elədiyi Zəngəzur gəmisi daxil bütün SOKAR, bütün Əliyevin neft şirkəti, bütün Əliyevin neftə bağlı qara kassaları, gizli qüvvələri, Putinlə bir yerdə gizli qüvvələri hamısı sanksiya məruz qaldı, hamısı məhv edildi. İngiltərə 10 mayda ən böyük sanksiya paketini elan elədi. 150-yə qədər gəmiyə. Ümumi kölgə donanmada Putinin kölgə donanması deyirlər. Yəni donanmanın rəhbərliyi İlham Əliyevdir. İlham Əliyevin adamlarıdır. Amma gəlin görək, bu çox geniş mövzudur, diqqətlə qulaq asın. Hər adam mən deyəni demir. Hamı şablonu deyir. Amma mən dərindən deyirəm, içindən deyirəm, içindən. Deməli, 100-dən artıq, yəni 150-yə qədər Əliyevə bağlı, Əliyevin komandanlığına bağlı kölgə donanmasında gəmilər olub. Ümumiyyətlə, kölgə donanmasına rəhbərlik edib Əliyevin adamları. Deməli, necə, hamısının detallarla deyəcəyəm. Deməli, orada hətta gəmilərin ikisi Əlin Ağayevindir. Kölgə donanmasında gəmilərin ikisi Əlin Ağayevindir. Koral Enerjinin şirkətlərini, baxın, burada bunu demək. Deməli, burada çox gözəl, burada materialı qeyd eləmişəm, buradan verəcəyəm sizə. Dəyərli soydaşlarım, dəyərli həmvətən, diqqətlə qulaq asın. Hamısını deyəcəm burada. Demədiyim şey qalmayacaq. Sualınız olsa cavab verəcəm. Cavab verəmədiyim sualı da kimlərsə cavab verəcək. Deməli, orada kimlər sanksiyaya məruz qaldı? Koral Enerjinin şirkətlərinin, sonra da kölgə donanmanın başına keçən Tələt Səfərov. Tələtin qayını prezidentin iqtisadi məsələlər üzrə köməkçisi Xaliq Əhədovdur. Xaliq Əhədov. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Əhməd Kərimov icraçı direktorlardan, Anar Mədətli rəhbərlərdən, Tahirin qayını, deməli, Etibar Eyyob, İsveçrə, deməli, Cenevrədə təkcə 50 milyonluq təkcə torpağı var, 50 milyonluq. Təsəvvür edin ki, bunlar elə 30 milyardlıq, dəyərli həmvətənlərim, 30 milyardlıq, elə 1-3 ay ərzində 30 milyardlıq xeyir görüblər, məsələn 3 milyardı bunlara qalıb, 10% iş gedir, 10%. Cəmi Əliyevə 30 milyard qalıb. Amma son paylaşımları deyəcəm sizə, hamısına diqqətli olun. Mən mütəxəssislərlə söhbət eləmişəm. Bunların bütün dünyada mal varlığı donduruldu. Koral Enerji zaten batmışdı 24'ün axırına qədər. Sonra da Koral Enerjinin törəmə şirkətlərindən ibarət Putin çağırdı, dəyərli həmvətənlərim, Putinin neft işinə baxan adamından danışacağım, o iclasın yığılmağından danışacağım, təsis edildi, ondan danışacağım, nə qədər gəlir əldə edildi. İlham Əliyev bunun harasındadır. İlham Əliyevə nə zərbə dəydi. Deməli, bunların bütün dünyada mal varlıqları donduruldu. Bunlar artıq heç ara gedənməzlər. İngiltərə artıq sanksiya verdi və Avropa Birliyi Amerikaya da təkliflərini sundu və orada da sanksiyalara məruz qalacaq. İngiltərənin təklifi Amerika və Avropa tərəfindən bəyənildi. Gəmilər limanda, hansı limandadsa gəmilər o limanda həbs edilməlidir. Zəngəzur gəmisi təxminən 380 milyon dollar, yarım milyarda yaxın Singapurda hazırlanmışdı. Bir reisinə, hər reisinə 1 milyard dollarlıq neft apara bilirdi, neft daşıya bilirdi. Əliyev açılışını eləmişdi Zəngəzurun. Mikhail Cabbarov
deməli Mikhail Cabbarov bir əppək verdi, dəyərli həmvətənlərim, Əliyevə bir əppək verdi Mikhail Cabbarov. Deməli, burada hissə bəzi məsələlər var, onları sizə çatdıracağam mən, dəyərli soydaşlarım, dəyərli həmvətənlərim. Deməli, Rusiya kölgə donanmasının ümumi qiyməti 80 milyard dollardır, ümumi qiyməti. Bu Trump'ı zadı qoyaq qırağa, mən kölgə donanmasından danışacağam ancaq sizə, sonra Trump'dan danışacağam dəyərli həmvətənlərim. Getdik, kölgə donanmasının əsas mövzularımıza keçirik. Əziz xalqım, dəyərli həmvətənlərim, diqqətlə qulaq asın. Qurgen niyə kölgə donanmasından indiyə kimi danışmayıb? Onun ağzından atsalar da o danışmaz. O, çünki rejimin adamıdır. Koral Enerjinin illik devriyəsi, Koral Enerji balacaydı ha, illik devriyəsi 22 milyard idi. 22 milyarddan artıq idi. İndi baxın, Koral Enerji neft satmaqla məşğul idi Koral Enerji. Və Koral Enerji necə yarandı? Gəlin buna birinci diqqət yetirək. Rusiya-Ukrayna savaşı başlamamışa qədər Koral Enerji yaranmışdı. Şirkət. Nə var? İstəsən mən də şirkət yaradaram. Şirkət yaratmanın qiyməti 50 dollardır. Şirkət yaranmışdı və şirkət cəmi, baxın ha, müharibə başlayana qədər Ukrayna-Rusiya müharibəsi cəmi bir dənə gəmisi var idi. Onu da götürmüşdü cəmini Ceyhan limanından. Bir gəmisi var idi, onu da bir Türk şirkətindən götürmüşdü Ceyhan limanından. Hətta o gəmini də yaxşı klienti, neft daşımalıdır, axı sifarişlər yerinə yetirməlidir. Yaxşı klienti olmadığına görə, klienti zəif olduğuna görə 6 milyon dollar gəminin kreditinə, yəni arendasına pul qalır, borçlu qalırlar və Türkiyədə verirlər İstanbulda məhkəməyə verirlər və Koral Enerjinin rəhbərləri verilir axtarışa. Görün, necə şirkəti idi, bir gəmisi var idi. Bu şirkətin başçısı Tahir Qarayevdir. Tahir Qarayevin qaynatası Eynullah Mədətli. Azərbaycanın Hindistan və Ukraynada səfiri olubdur. Onun oğlu Anar Mədətli. Yəni Tahir Qarayevin qaynı. Eyni zamanda şirkətinin mavini. Həm də Anar Mədətli kölgə donanmasının sonradan rəhbər şəxsi gəldi. Baxın ha. Anar Mədətli Belçikada səfir olub və Arif Məmmədovun tabiçiliyində olub. Mənə maraqlıdır, Arif Məmmədov bundan danışıb mı? Çox güman ki danışıb, danışmayıbsa niyə danışmayıb? Məncə danışmış olar, mən əlbəttə izləməmişəm. Onun bütün bu cinayətkar, dünyanı titrədən, dünyanın sanksiyaları özünə çəkən İlham Əliyevin bir nömrəli adamı, deməli, dəyərli həmvətənlərim, Belçikada Anar Mədətli Belçikada səfir olub, Arif Məmmədovun köməkçisi olub. Koral Enerjinin alt şirkətləri, yəni törəmə şirkətləri düşdü sanksiyaya. Bidenin vaxtında. Fikir verin, müharibəyə qədər bir gəmini işlədə bilməyən, bir gəmisi olan, onu da işlədə bilməyən Koral Enerji böyüdü gəldi. 200-dən artıq, hətta deyilənə görə 220-yə yaxın gəmisi oldu. Üstəlik də, həm Koral Enerji, həm kölgə donanmasının yaranmasını da deyəcəmsə, hamısı bir yerdə 220 gəmi var idi. Yəni, 200-dən çox, baxın ha, bir gəmisi olan Koral Enerjinin 200-dən çox şirkəti yarandı. Rusiya neftini dəhşətli dərəcədə satdı. İlhama milyardlar, Putinə milyardlar, indi onu da deyəcəm, nə qədər nə veribdi. Milyardlar və bu Bidenin hədəfinə gəldi. İndi baxın. Gələk keçək Tahirin neft biznesinə. Tahir Qarayevin. Rusiya ilə
Rusiya ilə deməli işləri, bütün bu neft alverini Tahir'in qaynatası Eynullah Mədətli danışıb. Eynullah Mədətlinin Ukrayna ilə əlaqələri olub, orada səfir olubdu. FSB-nin oldu. Eynullah Mədətli Bakıya gələndə FSB-nin nümayəndələri onu verbovk eləyibdi. Verbovk eləyibdi. Sənin Ukraynaya səfir olmuşsan, əlaqələrin genişdir. Ukraynaya neft lazımdır. Rusiya neftini başqa ölkələr adından, başqa ölkələrə, Koral Enerjinin adından Ukraynaya sat ginən, Ukraynaya sat. Hətta prezidentin Zelenskinin mavininin də dəstəyini alıblar. Sanksiya veriləndə o sanksiyaların gözdən qırağa edilməsi üçün, sanksiyaları ört-bastır edilməsi üçün. O da ortaya çıxdı. Zelenski bunun qarşısını aldı. Bilən kimi qarşısını aldı. Və Eynullah Mədətli, Eynullah deməli Mədətli danışıb Ukrayna ilə də, Rusiya ilə də danışıb. Ukraynadan Rusiya bütün alış-veriş dayananda, müharibə başlayanda artıq Ukraynada Rusiya, Eynullah Mədətli Rusiyadan daşıyan nefti Ukraynaya haralara satırdı və milyardlarla Rusiyaya savaş pulu gedirdi, eləcə də İlham Əliyevə. Deməli, müharibə dəyərli həmvətənlərin başqa ölkənin nefti adına Ukraynaya Rusiya neftini sattı Koral Enerji. Bir il sattı. Ukraynaya bilən kimi sanksiyaya saldı bunu Ukraynaya. 2023-cü ildə Biden zamanında 3 dəfə Koral Enerji sanksiyaya düşdü. Bir dəfə Amerika, bir dəfə Ukraynaya, bir dəfə də Avropa tərəfindən sanksiyaya düşdü. 2024-cü ilin yanvarında, yanvarın 8-də, 9-da, bax əsas məsələ burada. Kölgə donanmasına indi başlayırıq. Dünyanı titrətdi bu. İlham Əliyevin qaldanı. Deməli, 2024-cü ilin, yəni keçən ilin yanvarın 8-də, 9-da deməli, Koral Enerjiyə sanksiyalar gəldi, dəyərli həmvətənlərim. Kölgə donanması yaranmağa başladı. Kölgə donanması yaradılmağa başladı. Deməli, Koral Enerjinin iki rəhbəri Tahir Qarayev və Etibar Eyyub Putinin istəyi ilə Moskvaya dəvət olundular. Artıq bilirsiniz də Koral Enerjinin 13 gəmisinə sanksiya gəldi deyə, Koral Enerjiyə hədəfə gəldi deyə, yeni bir Putin kölgə donanması yaradır. Nefti satmaq lazımdır, savaşa aparmaq lazımdır. Putinin istəyi ilə yığışırlar. Rosneft'in rəhbəri Siçin bunlarla görüşür. Deyir, sizi Putin istəyi ilə yığmışam bura. Bu kölgə donanması yaradırıq. Kölgə donanmasında 4 ölkə, 5 ölkə, İran, burada Erdoğanla İlham Əliyev payını götürür, o heç. Amma bunlardan əlavə 5 böyük qüvvə bizə dəstək verəcək. Deməli, hansı qüvvələrdir? İran, Rusiya, Çin, Hindistan və Fransanın o Burkina Faso ətrafında Fransaya bağlı olan, sadiq olan Afrikanın 3 devləti, o da üçünü bir sayırıq da, bir birlik sayırıq. Bunlar dəstək verəcək. Yəqin ki, onların bayrağı altda üzməklə, onların sayəsində gizlətmək zad belə. İlham Əliyevdən Erdoğan da başqa cürə faizini götürəcək, indi onu da deyirəm. Donanmanın, kölgə donanması bununla yaradılır. 24-cü il, kölgə donanması 24-cü il yanvarın 8-də, 9-da yaradılır. Donanmanın böyüyəndən sonra donanmanın qiyməti 80 milyard oldu. Yəni oradakı gəmilərin, oradakı şirkətin, gəmilərin, daşımaçılığın hamısının qiyməti 80 milyard dollardır. Və Putinin göstərişi ilə Rosneft'in rəhbəri Siçin deyir ki, bu donanmanı yaradırıq. 80 milyard dollardır. Sizin Koral Enerjinin rəhbəri olaraq Rusiyaya yaxşı pullar qazandırdığınızdan dolayı kölgə donanmasına Koral Enerji sanksiyalara düşdü. Kölgə donanmasına
donanmada 220 gəmiyə, 220 tankerə, hər birinin daşıdığı, orta səviyyəli gəmilərin daşıdığı bir reisdə 1 milyard dollarlıq neft daşıyır. Bir reisdə 1 milyard dollarlıq neft daşıyır. Bunların hamısının rəhbəri olacaq İlham Əliyevin adamları, İlham Əliyevin dəstəsi. Deməli, 220 gəmiləri yığdılar. Hər gəmi ortalama 1 milyard dollarlıq neft daşıyır hər səfərə. Və orada danışıblar. Bəli, ola bilər hansısa gəmilər sanksiyaya düşər, açığa çıxar. Sanksiyaya düşdü mü, işiniz yoxdur, gedəcək limana. O getdi. Başqa gəmilərlə doldurulacaq yeri. 2024-cü ilin yanvarında yaradıldı Putinin kölgə donanması deyilən. Amma əslində İlham Əliyevin və Putinin kölgə donanması idi. İndi baxaq. Deməli, 2024-cü ildə yarandı, fevral ayına qədər 24-cü ilin əvvəlindən bax, yanvar, fevral. Gəmiləri bir yerə yığdılar. Kölgə donanmasının rəhbəri oldu Etibar Eyyub. Putinin kölgə donanmasının rəhbəri oldu Etibar Eyyub. Rəhbərlik Tahir Qarayev, yəni Etibar Eyyub və bütün rəhbərliyin başında da Tahir Qarayev durdu. Hələ donanma formalaşana kimi İngiltərənin təzə formalaşır. İngiltərənin The Wall Street yazdı ki 34 milyardlıq Etibar Eyyub neft satıb, Rusiya neftini satıb. Bunu İngiltərənin The Wall Street'i yazmışdı ki 2-3 aya 34 milyardlıq neft satdılar. İlin il əvvəldə təzəcə yaranan vaxtı. Kölgə donanmasının 220 gəmisi hələ bir yerə düzəməlli toplaşa bilməyibdi. Deyirəm, orada 2 gəmi Əli Nağıyevindir. Zəngəzur gəmisi daxili bir neçə gəmi İlhamın olsa da İlham faiz alırdı. Ölkə rəhbəri olaraq. İndi deyəcəm nələrə görə. Bundan başqa Erdoğanın nəyi var orada? Mübarizin nəyi var orada? Çox adamların çox şeyi var. Oradakılar hamısı yığılıb Putinin neftini satmağa. Amma 100-dən çox gəmi İlham Əliyevlə əlaqəli idi. Gəlin baxaq. Noyabrın, deməli 2024-cü il Fransa mətbuatı 100-dən çox Azərbaycanlara məxsus gəmilərin kölgə donanmasında fevraldan noyabr ayına qədər 85 milyard dollarlıq Rus neftini satdığını Fransa mətbuatı yayımladı. Deməli, haçan satıblar Fransa mətbuat fevraldan noyabra qədər. Və 220 daha möhtəşəm satış başladı. Deməli, noyabr-dekabr ayında 2024'ün noyabr-dekabr ayında Biden'in geri addım atması, seçim ərəfəsi, Trump'ın gələcəyini artıq bilirdilər. O seçim ərəfəsində başlar seçimə qarışan vaxtı daha çox Rus nefti sattılar və noyabr-dekabr ayında 75 milyardlıq neft sattılar. 75 milyardı dollarlıq Rusiyanın neftini sattılar. Baxın ha, noyabrdan deməli, dəyərli həmvətənlərim, fevraldan noyabra qədər, bax, fevral, yanvar, mart, aprel, may, iyun, iyul, avqust, sentyabr, oktyabr, 8 aya 85 milyardlıq dollarlıq satıblar Rus nefti. Amma 2 ay ərzində boşluqdan istifadə edib, baxın ki, o seçim ərəfəsindən istifadə edib 2 aya, yəni noyabr-dekabr ayında 75 milyardı dollarlıq Rus neftini satıblar, kölgə donanması. Bunlar bir il ərzində, 2024-cü il ərzində Rusiyaya və İlham Əliyevə 170 milyardı dollarlıq neft satıblar. Deyəcəksiniz abi, Çin nə aldı? Deyəcəksiniz abi, Çin nə aldı? Hindistan nə aldı? Bəs İran nə aldı? Axı bunlar da donanmaya şərikdilər. Qadanız alım sizin.
Onlar öz gəmilərinlə şərik olublar və eyni zamanda həmin gəmilərlə şərik olublar. Həmin devlət kimi Rus neftini Amerikanın qorxusundan hər adam ala bilmir. Rus neftini alacaqlarından, ucuza alacaqlarından qane olublar. Həmi dəstək, həmi almaq, özü də ucuza almaqdan. Eyni zamanda gəmiləri donanmada yer alıbdır. Gəmilər də yer alanda əlbəttə ki, Rus neftini satanda, əsas odur, Rusiyanın xeyri olsun, savaşa pul olsun, milyardlar. Deməli, İlham Əliyev və Putinin 170 milyard dollarlıq neft satıblar. Dəyərli həmvətənlərim, 170 milyard dollardan çox. Bunun 80 milyardı, təkcə bunun 170 milyardlıq neftin təkcə 80 milyarddan çoxu Etibar Eyyubun gücü ilə satılıb. Həm gizli şəkildə Ukraynaya, həm də başqa yerlərə gücü ilə satılıb. 2024-cü ilin dekabr ayında bütün şirkətlər 2024'ün dekabr ayında bütün şirketler düştü Biden'in sanksiyasına. Sonra Trump geldi diye bunların eli qolu açıldı. Eli qolu açıldı. Axı 2024-cü ilin yanvarından, yanvarın 8-i 9'u Biden sanksiya, Koral Enerjini sanksiyaya saldıqca gəmiləri, 13 gəmini birdən saldıqca, bu adların çəkdiyim adamlara sanksiya verildikcə, axı gəmilər sıradan çıxır. Gəmilər sıradan çıxanda yanvarın 7-si, 8-i, 9'u Rusiyada Siçinin, Rosneft'in başlığı Putin göstərişi ilə kölgə donanması yarandı axı. Yəni, törəmə şirkətlər sanksiya düşdükcə kölgə donanmasında birləşdi axı. Və Trump'ın gəlməsi bunların əlini qolunu açdı axı. Bunların əlini qolunu açdı axı. İndi dalına baxın. Sonra Trump gəldi deyə bunların əli qolu açıldı. Seçki kampaniyasında bunlar, baxın, seçki kampaniyasında bunlar dəstək veriblər Trump'a. Əlbəttə ki, milyardlarla, yəqin ki, milyardlarla, başqa cür necə dəstək verə bilərlər? Amma bunu mən demirəm, amma bunu. Bunu Ukrayna qəzetləri yazır. Bunu İngiltərə qəzetləri yazır. Bunu cürbəcür qəzetlər yazır. Dəyərli həmvətən, Deval Street yazır. Başqa qəzetdə mən özümdən nəsə demirəm. Deməli, dəyərli soydaşlarım, seçki kampaniyasına dəstək verirlər Trump'ın güclü şəkildə. Hətta seçkidən sonra Trump'dan şəkil çəkdirirlər bu donanma rəhbərləri, bunun başında duranlar. Və dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, bunların əli qolu açıldı deyə daha çox nefti satmağa başladılar. Sonra dünya devlətləri, dünyanın İngiltərə, Avropa, eləcə də Amerikanın dərin devləti, Kanada, baxdılar ki, Putinə nə qədər sanksiya versələr də, Putinə təsir eləmir, savaşı davam elətdirir. Axı belə olmamalıydı. Təsəvvür edin ki, təkcə İlham Əliyevin bir dənə Etibar Eyyubun tabiçiliyində olan gəmilər bircə il ərzində Rusiyaya 80 milyardlıq neft veriblər. 80 milyardlıq neftini satıb dollar veriblər. Deməli, dəyərli həmvətənlərim, bu dəfə İngiltərə və müttəfiqləri İngiltərə, yəni Britaniya və müttəfiqləri, Avropa Birliyi də daxil Amerika bütün bunların hesablarını dondurdu. Artıq İngiltərə bu gün qərar verdi və məktublar əvvəldən gedibdi və onlar da dondurdu. İndi onlar açıqlayacaq, Avropa və Amerika. Məlum oldu, deməli, bütün bu gəmilər, donanma, bunların xarici hesabları, İlhamın adamları, hamısı məhv oldu. Hamısı məhv oldu. Deyəcək, bir sual ortaya çıxır. Qabil, bəs yenə donanma başqa şirkətlər altında, başqa kölgə donanmalar yaradaraq Rusiya neftini sata bilərlər axı. Belə sual ortaya olar. Yox. O əvvəl mümkün idi. Hansısa güclərə də, böyük güclərə sərf eləyirdi bir ara. Bir belə zolaq sərf elədi. İndi mümkündür. İndi hamısının çiperesləri var.
hamısının sistemlerine nəzarət edirlər. Bir gəmini, sistemini, o izləmə sistemini dəyişmək, o yenidən gəmi almaq ondan yaxşıdır. Yəni, yarıdan çox qiyməti deməkdir. Məlum oldu ki, Zəngəzur gəmisi də İlham Əliyevin, oktyabr ayında İlham Əliyevin açılışını elədiyi Zəngəzur gəmisi də bu gəmilərin arasındadır. Ay İlham Əliyev, açılışını elədiyin gəmilər hardadır? Niyə çıxıb danışmırsınız? Mikhail Cabbarov bu gəmini də vermişdi kölgə donanmasına. Nəyə vermişdi? Ayı 60 milyon dollara arendaya vermişdi. Baxın ha, dostlar. Deyirsiniz ha, Çinin xeyri nə idi? Çinin də gəmiləri olubdu. Hər bir gəminin aylığı 60 milyon dollardan. Çin, Hindistan, Afrikanın 3 dənə o Fransaya bağlı ölkələri. Deyələmədi, İran, bunların gəmiləri, bunların hər bir gəmisinin ayda 60 milyon dollar levi tam büdcədən kənar hakimiyyətə pul qazandırması. Vay, gözəl pul deyiləmi? Hansı devlet başçısı bundan narazı qalar? Hələ ucuz neft gələcək ölkəsinə. İranın neftini daşıyıb satacaqlar, Rusun neftini daşıyıb satacaqlar. Kim bundan inciyə? Ucuz neft, arendaya gəmilər, deyələmədənə. Üstəlik bəzi ölkələrin Amerikanın ilə maraqlarına zid getməsi onların siyasətinin tərkib hissəsidir. İran kimi, Çin kimi. Neysə, şirkətlərin 50%, baxın ha, deyələmədim, ümumi orada olan gəmilərin 50% gəlirləri bizə aid, yəni Azərbaycana aid. 100-dən artıq gəmi. Bunların bu İlham Əliyevin adamlarının tabiçiliyində olan gəmilər 150'ye yaxın. Ümumi 220'dir. Orada elə gəmi var, heç vaxt neft daşımayıb, yerində durubdur. Ona da sanksiya gəlirdi. Deməli, onun 50% gəlir İlham Əliyevə, deməli, bizim gəmilərdən 50% o gizlin İlhamın buraxdığı gəmilər, 2 dənə Əlin Ağayevlə olsun. Olan hamısı 50% İlham Əliyevin olur, 50%'i də 50% öz gəmilərin deyirəm, 2-3 dənə gəmisinin 50%'i də Əlin Ağayevin və Mikhail Cabbarovun. Amma bu İlham Əliyevin o 2-3 dənə gəmisi var. Nədir? Onların arendasının pulunu deyirəm. Onların Putinin gözündən qıraq, ayrıca satdıqları neftdən Putindən qıraq reys elədikləri pulların 50% İlham Əliyevin olubdur. 50% Əlin Ağayevdən Mikhail'in olubdur. Mikhail Cabbarovun. Amma biz bəyək dedik ki, dəyərli həmvətənlərim, 85 milyard, 75 milyard, 170 milyarddan çox. Bir il ərzində 170 milyarddan çox bu Koral Enerjinin, bu kölgə donanmasının, Koral Enerjinin törəmə şirkətlərindən yaranıb da kölgə donanması. Yəni Koral Enerjini sanksiyalara düşdükcə 13 gəmi, 1, 2'si 1, 3'ü 5'i 1, belə o şirkətlər kölgə donanması yaratdılar. Yenə sata bilsinlər nefti. Yəni, ümumi Putinə verilən 170 milyardı dolların 80 milyardı dollardan çoxu İlham Əliyevin bu komandasının nəticəsində olub. Amma ümumi 170 milyardlıq kölgə donanması Koral Enerjinin bütün o neft sat, istəyir Çin gəmisindən, istəyir İran gəmisindən, hamıza nəzarət eləyən İlham Əliyevin adamları olubdur. Yəni burada bəyəkləri adını çəkdiyim Tələt Səfərov, prezidentin iqtisadi məsələlər üzrə köməkçi Xaliq Əhədovun deməli qayını, Əhməd Kazımov, deməli Anar Mədətli Tahirin qayını, deməli Etibar Eyyub və bu adamlar da bunlar komandadır. Bunlar sadəcə rəhbər şəxslərdir deyə bunları adını çəkirəm. Deməli bunların hamısının başçılığı altında Koral Enerji və kölgə donanması
Çin gəlib Ukrayna ilə danışıb Ukraynaya neft satası deyil ki. Ya Afrikaya. Əlbəttə bunu Tahirlər elədi. Yəni İlham Əliyevin bu komandası, bu gəmiləri həm İlham Əliyevə böyük pullar qazandırdı. Eyni zamanda Putin savaşı apara bildi. 170 milyar təkcə bu istiqamətdən, bu saxta kölgə şirkətlərdən, yəni donanmadan 170 milyard təmiz pul gəlməsi nə deməkdir? Amma 170 milyardın cəmi onca faizi bildiyim qədərdən 10 faizini İlham Əliyevə veriblər. Yəni 17 milyardını. Yəni İlham Əliyev burada işləyib, faizə veribdir, gizli gəmiləri satış eləyibdir, onu özünə götürübdür. Bu başqa məsələ. Bu başqa məsələ. Amma sırf ümumi katyola atılan 170 milyard pulun 10 faizi İlham Əliyev olubdur. Yəni 17 milyard. 10 faizi İlham Əliyevin olub 17 milyard. Və deyilən vətənlər 17 milyard. İlham Əliyev də 17 milyardın, yəni qardaş 170 milyard oldu Putinin. Putin 170 milyardın 10 faizini İlhama verdi. Əsas başçı o daxil. Əsas icraçılar, əsas işləri İlhamın adamları İlham Əliyev ətrafında görürlər. Bəzi ölkələr var, orada Azərbaycan neft adından satırlar axı. Başa düşürsünüzmü dəyərli vətən? Çoxunu Azərbaycan neft adına satırlar. Neyse, İlham Putin oradan 17 milyard İlhamın hesabına köçürdü. İlham Əliyev də 17 milyardın 10 faizini Putin 10 faizini İlham'a verib. İlham da 10 faizini bu komandaya veribdi. Yəni 1 milyard 700 milyon dolları komandaya verib. Məhz, burada bayaq dedim mən sizə. Burada mən dedim sizə. Təsəvvür eləyin ki, dəyərli vətənlərim, bircə dəqiqə. Təsəvvür eləyin ki, Etibar Eyyub 80 milyard hansı təkcə onun başçılığı altında pul qazanılıbdı, 80 milyard. Etibar İsveçrənin Cenevre şəhərində 50 sot. Deməli, 50 sot yox. 50 milyon dollarlıq. 50 milyon evroluq. Dollar, evro o qədər arasında güclü fərq yoxdur. 50 milyon İsveçrə frankı deyək də, İsveçrə frankı 50 milyon dollara İsveçrədən deməli Cenevre milyarderlər şəhərindən torpaq alıbdır. Təkcə bir dənə yerdən. İndi gör bunun dünyanın hər yerində nələri var. Adicə Etibar Eyyubu dedim ha sizə. İndi gör Tahirin nələri var, Altayın nələri var. Vay, hamısı milyarderdir. Və bunların bütün dünyada hər şeyinə sanksiya qoyuldu. Gəmilərə də, bunların bank hesablarına da, bunların gəlişinə, gedişinə hamısına sanksiya qoyuldu. Baxın, İlham Əliyev durduğu yerdə, otduğu yerdə. Azərbaycan büdcəsi nə qədərdir? Kim deyər? Mənə deyin görüm də. Azərbaycan büdcəsi nə qədərdir? Deyin görüm Azərbaycan büdcəsi nə qədər? Büdcə bölgüsü eləyirlər hər ay. Yalan deyirlər, 50 milyar deymiş, 70 milyar deymiş. Türkiyə büdcəsi o qədər deyil. Azərbaycanın büdcə hesabatına baxın keçən illər 34 milyard manat. Onda 4 milyarda qədər büdcə kəsirindən borc. Büdcə kəsiridir 30 milyard. Büdcə kəsiri başqa şeydir. 30 milyard. Nə qədər eləyir? Evroya çevirin. 15 milyard evro. Bütün devlet bütçemiz 15 milyard evro. Amma təkcə İlham Əliyevin kölgə donanması və Koral Enerjidən gizlin uğurladıqlarını demirəm. Gəmilərinin arendasını demirəm. Neftini nə bilim nə orada həlləm gəlləm məsələləri demirəm. Hər halda o adamlar İlham Əliyevin adamlarıdırsa, çox böyük həlləm gəlləm işlər olubdu. Təmiz, baxın, həlləm gəlləm məsələlərdən əlavə təmiz katyoldan 17 milyard dollar götürüb. Baxın, İlham Əliyev təmiz katyoldan 17 milyardı dollar götürüb. Gördünüz mü? Gördünüz mü? Bakın, sizə indi sual elə gəlmirmi ki? Sizə bir balaca şübhəli gəlmirmi ki? Sizin şaka kimi prezidentiniz Kremlə getmədi, ha? Putin də sinirdi, ha?
Təyyarə vuruldu. Düz Mehriban Əliyevə hansısa qüvvələrlə İlham Əliyevə keçmək istəyir, o heç. Ola bilər Putin xəbəri yoxdur, bundan ola bilər xəbəri var. Amma təyyarə qəzasında İlham xod getdi, ha? Bir balaca, ha? Elə deyilmi? Deputatımızı qaytardılar, deport İlham güya xod getdi, ha? Deputatın sumkasına silah koyulmuşdu, xəbəriniz var da demişəm. Dəyənəmədənlər. Hani indi Kremlə getdi? Kremlə getdi. Aya, başına dönüm sənin, ay Azərbaycan evladı. Məni başa düşən. Putinin bu yüzündə kim oturmuşdu? Si, Çinin prezidenti. Bu yüzündə kim oturmuşdu? Vallahi billahi Lukashenko yox, orada İlham oturacaqdı. Ama ve lakin İlham niye gitmedi? Ama bunu Putin hiç sinirdi, ha, həzm elədi, ha? Putin balaca baladı, ha? Putinin qaşının üstünde qara var demək olar, ha? Putinin kəlməsinin qabağına kəlmə demək olar, ha? Putin elə bir güclü ki, Putin elə bir təhlükəli adamdır ki və eyni zamanda dünyaya elə bir sərf eləyən adamdır ki, vaxt gələcək Putinin heykəli qoyulacaq. Vaxt gələcək qoyulacaq. İmperiyanı dağıtmağa görə. Baxın indi, sizə deyirəm indi. İlham Əliyev niyə görə Putin həzm elədi İlham Əliyevin gəlməməyini? Çünki, baxın ha, mən deyəndə ki, İlham Əliyev Putinlə şərikdir. Necə ki, bax, deyirəm, ha, altını cərə, 50 dəfə demişəm, yenə də deyirəm. Balaca məmur, yekə məmur. Vurulan məmur, vurulmayan məmur. Məmur, qeyri-məmur. Bütün ölkə daxilində, ölkə xaricində Azərbaycanlılar, Əliyevə bağlı iş adamları, Azərbaycanlılar hamısı daşınan və daşınmaz əmlaklarının 80% maya dəyərinə 80% maya dəyərinə və gəlirinin 80%-nə İlham Əliyev şərik olduğu kimi, məsələn, Kemaləddin Heydarovun zavodları var. Duisburgda, Düsseldorfda, oralarda. İkisi bir yerdən. Maya dəyərinin 80%-i İlhamındır, bir də qazancının 80%-i İlhamındır. Yəni, bütün nə məmur görürsünüzsə. Baxın, heç kimi yoxdur Hacı Bala Abutalibov. Qalxın Ağçay kəndində 2 dənə qoşa villada qalır. Axranaları zadı. Təkcə Qax rayonunda 11 dənə iqamətgah var, milyonluq. Təkcə Qax rayonunda. Niyə ona toxunmurlar? Niyə toxunmurlar ona? Heç kimi də yoxdur, o Türkmənistan tərəfdən qaçqın gəlir. Nə dirisi yoxdur. Bu ölkədə, Azərbaycanda heç kimi yoxdur onun. Adamın təkcə İstanbulun bir istiqamətində 18 dənə oteli var özünün və oğlanlarının, evlatlarının adına. 18 oteli 80% İlham Əliyevindir. Ən balacasının aylıq gəliri 200.000 eurodur. Yəni, necə ki İlham Əliyev bütün məmurların, məmur olmayanların, iş adamlarının hamısının bir İlqar Hacıyevdən başqa, hamısının Qurbana da, Qurgenlərə də, adı müxalifət olanlara da, hamısının əmlakının, daşınan və daşınmayan əmlakının 80%-nə, maya dəyərinin 80%-nə və qazancının 80%-nə İlham Əliyev şərik olduğu kimi Putinlə də İlham Əliyev şərikdir. Daha bilmirəm %51 mi, %80 mi, %60 mı? Ona görə İlham Əliyevin sanksiyaya məruz qalması, İlham Əliyevin hədəfə gəlməsi Putinə sərf etmir. Putinin bəlkə də 100 milyardları İlham Əliyevin adamları Tahirlər kimi, necə deyərlər, Anarlar kimi, Etibarlar kimi, Kələt Səfərov kimi adamlarının adı dünyanın hər yerində 100 milyardlarla əmlakı. İlham Əliyev niyə çox çürükçülük eləmir? Bax, çürükçülük eləyir Mehriban Əliyeva. Bütün ölkədə hər şeyə əl qoyubdur, eləmi? İlham niyə çürükçülük eləmir? Niyə? Çünki İlham Əliyev Putinin şərikidir. 100 milyardlara şərikdir, bəlkə də trilyonlara. Ona görə, İlham Əliyev, sən gəlib Moskvaya özünü yenə hədəfə gətirmə. Avropanın, Amerikanın, İngiltərənin hədəfinə gətirmə. Sən ol orada.
Sən ol orada. İngiltərə mətbuatı, baxın burada İngiltərə mətbuatının birini gördüm, 200'lük eləyir. İngiltərə mətbuatı yazıb ki, İlham Əliyevin bundan xəbəri yox imiş. Güya kölgə donanmasından. Aya nə tər xəbəri yox imiş. Əlin Ağayevin 2 gəmisi oradadır. Özünün şəxsi. Aya nə tər İlham Əliyevin xəbəri yoxdur. Oktyabr ayında bir neçə ay qabaq açılış elədiyi Zəngəzur gəmisi. Onun tonnajı nə qədərdir deyim? 137 min ton tutur. 137 min tonnaj tutumu var. Deməli, 380 milyon dolar, yarım milyarda başa gəlib o gəminin. Təkcə belə dizaynı, nə bilim o için, müəyyən o içində işlər görüblər. Singapurda zakaz eləyiblər. Bir reisə 1 milyard evroluq neft aparır. Qadan alın. Necə ola bilər axı? İlham Əliyevin açılış elədiyi Zəngəzur gəmisi ziyanın başındadır. Necə ola bilər axı? Deval Street'dən belə Fransa mətbuatı 100'dən artıq Azərbaycanlara məxsus gəmilərdən danışır. Necə ola bilər axı? Sadəcə birisi də BP-yə bağlı media var. BP ilə İlham Əliyevin bir ilişkiləri var. Artıq BP də satıb gedir. BP də gedir inşallah. Amerika şirkətindən satıb deyil, Shell-ə satır. O qədər bu neftdən danışdım. O qədər bu neft şirkətlərindən danışdım. Özüm neft mühəndisinə çöndüm. BP də Hollandiyanın mərkəzi Amerikada olan, düzdür, sıx əlaqələri var İngiltərə ilə. Bəziləri ilə düşünür İngiltərənin şirkətidir, amma yox. Hollandiyanın, Amerikanın sahibi, Amerikada açılan, Amerikanın dəstəyi ilə dünyanın en büyük 2 neft şirketinden biri Shell'e satır. Shell kimdir? Shell bu BP 1/3 de BP'nin 1/3 kadar necə deyim, Shell'in 1/3 kadar değil BP. Değerli vətəndaşlar. Yani Heydər Əliyevin ad günündə belə bir gözəl xəbər çatdırdım. Belə bir sanksiyalar verdiler. İlham Əliyevin qolunu, qənədini, hər şeyini qırdılar. Daha o adamlara, o şirkətlərə, kölgə donanmasına, Koral Enerjiyə, bunların törəmə şirkətlərinə sanksiyalar verildisə, dünyada hər şey bağlandısa, daha Putinin İlham Əliyev nəyinə lazım idi? O səni İlham Əliyev. Daha Putinə belə lazım deyil İlham Əliyev. Daha Putinə belə lazım deyil İlham Əliyev. Deyil. Ay İlham Əliyev, ay bu dünyanın malı bu dünyada qalır, ay Sultan Süleyman'a qalmayan dünya. Firoyuna qalmayan dünya. Firoyun Allah'tan Allahlıq eləmək istəyir. Bir dənə milçək gəlir, 2 millimetri soxubdur. Firoyun baş olub da, İlham Əliyev, sən nə qoyub nə yaxtarırsan? Ay İlham Əliyev, sən niyə bizdən çil yağacı oynayırsan? Sən niyə özünü İraq Allah hesab edirsən Azərbaycanda? İlham Əliyev, dəvədən böyük fil var, fildən də böyüklər var. Ay İlham, etmə, eləmə. Neyse, gəlin indi görün nədən danışacağım. İstəyirəm bir dənə vacib, bir gözəl bir insan zəng eləsin, efirə qoşulsun və bir balaca danışsın. Danışıq qabiliyyəti olan, gözəl intellektual səviyyəsi olan bir gözəl bir adam qoşsun, biraz danışsın. Hər nədən danışsın. Mən də çayımı, suyumu təzəliyim və ikinci farsaj götürüm, ikinci xəbərlərimə keçim.